Və start fiti səslənir. Görüş başladı Inter arenada. Inter Qəbələ qarşılaşması. Ancaq Kamran hələ də zədəsini bərpa etməklə məşğuldur. Yenicə məşqlərə başlayıb. Görüşdən öncə də biz Kamranla qısaca söhbət etdik və bildirdi ki, yəqin ki, bir həftəyə 10 günə tam hazır ola biləcək. Komandanın məşqçilər korpusu rəhbərliyi Naxçıvana ikinci heyəti aparmağa lazım bilib və komandanın demək olar ki, əsas heyəti Naxçıvana gedməyib və qol! Hesab açılır! Inter Qəbələ qarşılaşmasında hesab açıldı. Cərimə zərbəsindən sonra başla gözəl zərbə və 9-cu dəqiqədə Inter hesabda önə çıxır. Inter komandasının futbolçularının qələbə sevinci və Inter Qəbələ qarşılaşmasında hesab açıldı. Standart vəziyyətlər Inter komandasının əsas silahlarından biridir. Standart vəziyyətlər və Aleksandra Misulaşvili izləyirik episodun təkrarını. Uzaq küncə göndərdi topu bu zərbədən sonra və hesab açıldı. İzləyirik. Müxtəlif rakurslardan qolu izləyirik və çox gözəl bir qol alındı. Başlayan axın, orada son dəqiqələr. Və Inter'in növbəti təhlükəli hücumu 2-0. 2-0 və Qəbələ şokdadır. Qəbələ şokdadır. Yenə müdafiədə kobud səhv. Müdafiədə kobud səhv və bu dəfə artıq bu kobud səhvi Inter komandasının 8 nömrəli futbolçusu Mikel Alvaro bağışlamadı. Və ikinci top Qəbələ komandasının qapısına vurulur. Mikel Alvaro fərqləndi. 2-0. Inter öndədir. Qolun təkrarını yenidən izləyirik. Qəbələ komandası Inter Arena adlanır. Rəsmi olaraq məhz bu adla tanınır stadion və 3-0! Bu nədir? Üçüncü qol Qəbələnin qapısına vuruldu. Görüşün 20-ci dəqiqəsində. Dorinel Muntiano şokdadır, Qəbələ şokdadır və Inter mövsümə mükəmməl başlayır. Uzaqdan gözəl zərbə və top qapıdan keçdi. Mükəmməl bir qol izlədik. Deyəsən, yenə də Mikel Alvaro'nun ifasında. Xeyr, Asim Məmmədov idi zənnimcə bu. Digər rakursdan izləyirik. Xeyr, dəqiqləşdiyim Məhəmməd Mirzəbəyov. Gənc futbolçu. Nə baş verir Qəbələnin müdafiəsində? Bu dəqiqələrdə məlum deyil. Alvaro topu ələ keçirir. Inter çox rahat keçir Qəbələnin yarı müdafiə xəttini. Demək olar ki, mərkəzdə çox çətindir oynamaq və daha bir təhlükəli zərbə. Bu dəfə Nəzirov səhvə yol vermədi. Bu dəqiqələrdə əsas buna fikir vermək lazımdır. Yəni, Interin orta xətti oyuna tam nəzarət edir. Qəbələnin... Interin hücumlara davam edir. Mirzəbəyov. Qapıya doğru zərbə Nəzirov. Çox rahat hücum qurur bugünkü oyunda Inter. Hesab bərabər oldu. Uzun müddət Xəzərlən Kiran 1-0 hesabı ilə öndə olsa da Azal bərabərlik qolunu vura bildi. Inter komandası hücumdadır. Qapıya doğru daha bir zərbə və bu dəfə top qapının yanından keçir. Mendi topu saxladı sinəsi ilə. Əmircanov təbii ki hal-hazırda müəyyən qədər Qəbələdə üstünlük var və Kristea topa çata bilmədi. Qabaqladı onu. Bu epizodda Səlahət Ağayev. Beliklə, Əliyar Ağayev 2.45 dəqiqəni başa vurur Inter Qəbələ qarşılaşmasında. Topaz Premier Ligasının ilk turunda Inter Arena stadionunda keçirilən görüşdə Inter birinci hissədən sonra 3-0 hesabı ilə öndədir. Zeynalov və Namiq Hüseynov kömək edirlər. Görüşün 4-cü hakimi Nail Nağıyevdir. Əlavə köməkçi hakimlər Vüsal Əliyev və Ramil Əhmədov. Beləliklə, ikinci hissə başladı. Qorumağa əsas namizəd məhz Kəhan Rəvliqlərində Səlahət Ağayev ola bilər. Bu arada Interin daha bir təhlükəli hücumu və qol! Xeyr! Xeyr, top qapıdan keçmədi. Hətta komanda yoldaşı da yaxşı buraxdı bu episodu topu məhz Çıxadadze üçün.
Alvaro çox gözəl buraxdı topu, bilirdi ki Çıxadadzı oradadır və zərbə vura bilər. Daha bir təhlükə ola bilər. Qapıya doğru zərbə, Çıxadadzı və Anar Nəzirov. Yenə Çıxadadzı fərqlənə bilərdi. Çox yaxşı daxil oldu, çox rahat ondan oynamaq imkanı verirlər Qəbələnin müdafiəçiləri, fikir verir. Ürfan Abbasov heç nə edə bilmədi Çıxadadzının topu ələ keçirməsinə. Ağayevə, Ağayev topu irəliyə vurur. Və Alvaro, bu da 4-cü gol. Offside yoxdur. Bəli, Mikel Alvaro görüşün 71-ci dəqiqəsində 4-cü topu Qəbələnin qapısına vurdu. Yenə müdafiəçilər donub qalmışdı. Yenə sanki heç nə olmamış kimi müdafiəçilər orada nə edirdi? Harada idi Qəbələnin müdafiəçiləri və belə bir vəziyyətdə Alvaro çox rahat topu qapçının başı üzərindən qapıya göndərir. Gəlin görək bu epizodda offside var idi mi? Xeyr, xeyr, offside yox idi. Tam dəqiq bir hücum, dəqiq bir ötürmə və Alvaro çox rahat bir şəkildə topu qapçının başı üzərindən qapıya göndərir. Və qolun təkrarını biz müxtəlif rakurslardan izləyirik. Mikel Alvaro bugünkü görüşdə dublunu rəsmiləşdirir qarşılaşmanın 70-ci dəqiqəsində. Əks hücum üçün yaxşı imkan var idi, ancaq imkan vermədilər Qəbələli futbolçular. Bununla belə Inter deyəsən bu əks hücumu reallaşdıracaq. Əla ötürmə, əla ötürmə, 5-ci qol vurula bilər. Və bu dəfə Anar Nəzirov. Anar Nəzirov və Çıxadadzı da indi əllərini göyə qaldırdı. Bu vəziyyətin qol olmadığına görə çox təəssüfləndi. Fikir verin, yenə müdafiə bacara bilmir Interin əks hücumları ilə Qəbələ komandasında. Madrigal hər şey etdi qol vurmaq üçün. Hər şey etdi, ancaq Anar Nəzirov səddini keçə bilmədi. Top ötürüldü və müdafiəçilər, Interin müdafiəçiləri topu uzaqlaşdırırlar. Bu arada Əliyar Ağayevin final fiti də səslənir. Inter Topassa Premier Ligasının İlk turunda Qəbələ komandasını böyük hesabla məğlub edir. 4-0 hesabı ilə məğlub edir.